Mən Xankişi Yusufov, 2-ci Vətən müharibəsinin 2-ci qrup 50, Gizir Xankişi Yusufov. Bərdə şəhərində anadan olmuşam. Özüm uşaqlıq illərindən idmanla məşğul olmuşam, güləş, karate və qaydasız döyüşlə. Və sonradan isə uşaqlıqdan hərbi həvəsim olub. Sonradan əskəriyyə Daxili İşlər Nazirinin xüsusi təyinatlı dəstəsində başlamışam. Sonradan Müdafiə Naziri əskərlikdən volt olduqdan sonra Müdafiə Nazirliyinə çox keçmədən elə əskərlikdən volt olandan bir neçə gün sonra Müdafiə Nazirliyinə məktub yazmışam. Sonra isə məktubum qəbul olunub Müdafiə Nazirliyində müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi kəşfiyyat taborunda xidmətə başlamışam. Kəşfiyyat taborunun kəşfiyyat dəstəsində, yəni xüsusi təyinatlı bölükdə. Sonradan isə 2006 döyüşlərində iştirak etmişəm. 2006 döyüşlərində iştirak etdikdən sonra mən ən salih hərbi hissəyə perevod olmuşam. Ən salih hərbi hissədən sonra xüsusi təyinatlı əməliyyat taboruna gəlmişəm. Orada 5 il xidmət eləmişəm. Sonra komandirlərimin rəyi nəticəsində gedib gizir rütbəsini oxumuşam. Sonradan xidmətimi bir daha ən salih hərbi hissədə davam elətdirmişəm. Və 2020-ci il döyüşlərində də ən salih hərbi hissədə mən Qarabağ döyüşlərinə qatıldım. Vətən sağ olsun, orada ağır yaralandım. Ağır yaralandıqdan sonra gün yarım Naftalan morqunda qalmışam. Yəni bunlar mən ailədən sonra mənə danışılanlardır. Çünki mən vurulduqdan sonra özümdə olmamışam. Yəni mənim ətrafımın mənə danışdıqlarıdır. Sonra bir neçə gün komada qalmışam. Sonra Naftalandan Göyçaya təxliyə olmuşam. Göyçaydan Tibb Universitetinə təxliyə olmuşam. Tibb tədris terapiyaya. Ondan sonra da yavaş-yavaş müalicələrim gedib. Və mənim üstümdə əziyyəti olan səhiyyəmizə və həkimlərimizə öz dərin təşəkkürümü bildirirəm. Naftalanda təşəkkürümüzü bildirirəm və bizə bu cür diqqət ayırdığına görə, bizi bu cür diqqətdə saxladığına görə Ali Baş Komandanımıza öz dərin təşəkkürümü bildirirəm. Mehriban xanım Əliyevəyə dərin təşəkkürümü bildirirəm. Və bunların da əmrinə, tapşırığına sadiq qalaraq bizə diqqət eləyən hər bir kəsə və səhiyyəmizə, həkimlərimizə, onlar da bizim axalatlı döyüşçülərimiz gedir. Allah onları qorusun. Və Naftalanda mənim Tünzalə doktor, Zəminə doktorum var. Onlara öz təşəkkürümü bildirirəm və Naftalanın bütün rəhbərliyi başda olmaqdan bütün onların kollektivinə. Göyçayın baş həkimi Laman doktor özlərinə təşəkkürümü bildirirəm. Göyçayda mənim və nervi həkimim olan nervpatoloqum beynimi təxliyə olanana qədər, Bakıya təxliyə olanana qədər nəzarətdə saxlayan Şəfa doktora öz təşəkkürümü bildirirəm və onların obşi kollektivinə, Göyçay xəstəxanasının kollektivinə və tədris terapiya Fərdə doktor baş həkimləri başda olmaqla onlar öz dərin təşəkkürümü bildirirəm və onların kollektivinə. Sonra isə müalicələrin Buzovna Rehabilitasiya Mərkəzində davam etdirilib. Buzovna Rehabilitasiya Mərkəzinin baş direktoru Müstarov Müstarov öz dərin təşəkkürümü bildirirəm bizə ayırdığı qayğı və diqqətə görə. Oranın şöbə müdürü Rəna doktora öz təşəkkürümü bildirirəm, nevropatoloqum və Tərənə doktora öz təşəkkürümü bildirirəm, mənim fizioterapiya həkimim olubdu. Və sonradan isə Yevlax rehabilitasiyasında macəralanmışam, onlara öz təşəkkürümü bildirirəm. Və sonra isə Milan Hospital, özəl klinika olaraq oranın təsisçi direktoru Xuraman xanım Muradova, o mənə bir ana kimi, bir böyük bacı kimi həmişə arxa dayaq olub və nəinki mən yüzlərlə şəhət və qazi ailələrinə yardım edib, imkansız çarəsiz ailələrə yardım edib, bir neçə dəfə pulsuz aksiyalar keçirib, vətənə, dövlətə xidmət eləyən bir xanımdır. Həm də ki, o məni bir qeyri-aidi olaraq seçdi, öz sinəsinə çəkdi, mənim gözüm açıqdan qurtuldu. Xurama xan Muradovanın klinikasında naibə doktor vardı, mənim göz əməliyyatımı eləyən və mənim gözlərimin bugünkü işıqlı dünyaya baxmasında böyük fədakarlıq görsədən naibə doktor öz təşəkkürümü bildirirəm. Orada mənhura doktor var, nevropatoloqum, ona təşəkkürümü bildirirəm. Vəfa doktora öz dərin təşəkkürümü bildirirəm. Xurama xan başda olmaqla. Və sonradan orada məni işlə təmin etmişdilər. Mən Xurama xan Muradova, mənim səhətim yaxşılaşandan sonra məni oranın mühafizə xidmət rəisi vermişdi klinikanın. Və yenidən elə oldu ki, mən bir daha onurğamda gedən müalicələr, yəni istədiyimiz bir nailiyyət əldə edə bilmədik. Ağrılar məni çox incidirdi. Yenidən mən əməliyyat olası oldum. Sağ olsun dövlətimizin ağırdığı diqqət və qayğı nəticəsində. Düzdür, Xuraman xanım dedi gəl öz klinikamızda rəhbərlik. Dedim xeyr, mən dövlət üçün döyüşüb, dövlət üçün vuruşmuşam, dövlət bizə hər təminat ayırır. Qoy dövlətin nəzarətində mən əməliyyat olum ki, dövlət də nəzarətin, yəni bilsinlər ki, qazisi dövlət klinikasında əməliyyat oldu.
Və mən Respublikanski neurocərrahiyyəmizin baş həkimi Elçin İbrahimova öz dərin çox təşəkkürümü bildirirəm. Məni bugünkü günü əməliyyat edib, o yırtıqlardan, o qırıqlardan, o qəlpələrdən, düzdür, qəlpələrin hamısı çıxmasa da, indi bir neçə hissəsi qalsa da, amma o ən ağır vəziyyətdən yerişim geçsə itirirdim, o fəsadlardan qutaram Nicat Müştaqova, mənim cərrahıma öz dərin təşəkkürümü bildirirəm. Baş həkimləri Elçin İbrahimov çox gözəl diqqət elədilər. Oranın mühafizə xidmətinin təhlükəsizlik bölməsinin müdürü Faiq müəllim özlərinin təşəkkürümü bildirirəm. Orada mən ikinci mərtəbədə spinal şöbədə yatmışam. O şöbənin baş bacısı Afət xanıma və öz kollektivlərinə, tibb kollektivlərinə özlərinin təşəkkürlərimi bildirirəm. Və bugünkü gündə bizim ətrafımızda əyləşən mənim döyüşçü yoldaşlarım Zaruk Kazımovdur. Böyük rütbəli şəxsdir, demək olmaz, Suzu vətən oğludur. Birinci Qarabağda, ikinci Qarabağda əziyyət çəkiblər, Zahir Kazımov da, Suzu vətən oğlu da və Salih qardaşımız da və bizim böyük qardaşımız, əmimiz əvvəzi, Xaliq əmimiz, bu da birinci Qarabağda döyüşü can qoyub. Bugünkü gündə öz əlindən gələn bizə hər tərəfli yardım göstərir, qayğı göstərir və həmçinin bu dostlarım, bu qardaşlarım, əmətlər, özləri qazi olula, şəxsən mənim qazinin hər əhali ilə maraqlanırlar, hər cürdə arxamda dururlar. Allah sizləri qorusun, Allah sizləri var eləsin və media öz təşəkkürümü bildirirəm. Öz dərin təşəkkürümü bildirirəm ki, sizlər bizim əziyyətimizi çəkirsiniz. Bax, bu cür bizə çəkirsiniz, tanıdırsınız, xalqa çatdırırsınız. Allah sizi var eləsin. Yaşasın Ali Başkomandan, yaşasın dövlətimiz, xalqımız, millətimiz. Qarabağ Azərbaycandır. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Bizdən ağır qazi qardaşlar var. Veteranlarımızı Allah qorusun, veteranlarımızı da can qoyublar vətən üçün və hal-hazırda bizi öndə qoruyan hərbi qulluqçu qardaşlarımızı Allah qorusun. Vətən müharibəsi zamanı keçdiyiniz döyüş yolundan nə xatırlayırsınız, zəhmət deyilsə? Düzdür, müharibədən xatirələr xoş qalmır, həmişə acı xatirələr qalır. Amma bir şey bizə xoşdur ki, əsas odur ki, düşmən tapdağında olan torpaqlarımızı azad etdik və alnımızda olan o vətən damğası, ləkəmiz var idi, namus qeyrət ləkəmiz var idi, onu silə bildik. Yəni düzdür, mən təkcə deyə bilmərəm ki, əstağfurullah, mən Qarabağı tək almışam, məndən də qat-qat ağır döyüşən, məndən də güclü döyüşən qardaşlarımız var, vətənə artıq, məndən də artıq can illərini fəda vermiş qardaşlarımız, yoldaşlarımıza, Allah hamısının köməyi olsun. Mən də indi üstümə düşən bir vətən oğlu kimi bir parça, yəni öz vəzifə və səlahiyyətlərimi yenə yetmişəm vətən qarşılığında. Yəni, indən bəyədə yenə yetməyə hazıram sonsuza qədər. 2020-ci ilin sentyabrın 27-si günü ilk döyüş əmri gəldi. Mən sizə tam ola məxviçiliyə danışmayacağım və qısa olaraq, həm də beyin travmam var deyim, biraz yaddaşımda qalanlardan, çox şey məndə beynində silinibdir. O əmri gəldi, ön xət yarıldı, ön xət tapışığına girəndə biz elə maşının, döyüş maşının içində ola-ola biz ön xətti yaranda düzdür, kiçik piyada əleyhinə olsa da biz BTR tipli maşından döyüşə keçəndə maşının təkəri miniyə düşdü və təkər yararsız vəziyyətə gəldi. Mənim də desant əyləşən yerdə BTR-in içində 3 sağda, 3 solda olur, bir də 3 nəfər maşının heyəti, 9 nəfər idi maşının içində. Mən Trimfix deyilən yer var, oradan baxdım BTR-in şüşəsindən də, Lorilindən deyək. Baxdım ki, bizim maşın xəsarət aldığına görə bir müddət getdi, dayandı və ərazidə o qədər kəlakötür və xırıq yerləri idi, şumluq yerləri idi və biz düşmənin ən böyük postunun altında dayandıq, şəxsiyyəti çox olan və düşmən oradan bizim üstümüzə hücum çəkdi ki, necə deyərlər, sevinə-sevinə düşmən qışqıra-qışqıra ki, bizi əsir götürdülər. O anı mən heç vaxt unutmaram. Sanki biz döyüşəndə elə bir təbiət bizdən döyüşürdü, təbiət də bizə yardım edirdi. Elə bir ki, o düşmən, necə deyək, mənfur düşmənlərin tapdağı altında qalan təbiətimiz istəyirdi azad olmaq. Bu vəziyyətdə də mən elə bildim sondur, uşaqlarımızın çoxu şəhid oldu, qardaşlarımızın yanında olanların. Mən qısa danışam, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Mən uşaqlara dedim ki, uşaqlar, burdan çıxış yolu yoxdur. Ya bizi burada ağır, zirək dələnlə vurub, BTR-in içində məhv edəcəklər. Düşmənin trinfiksdən yox, 20-30 metrdən bizə yaxınlaşırlar. Ya da dedim ki, biz bunları məhv eləməliyik, ya bizi beyədiridir tutacaqlar. Dedim, əl qumbaralarını çəkin, hazır vəziyyətdə olun, desantın qapılarını açın, çıxırıq çölə. Biri var maşının içində,
nəsə vurulaq, yanaq, şəhid olaq. Biri var, yəni şəhid olsaq da, 20-30 nəfər düşməndən məhv eləyək. Elə hamımız elə ən qumbaralarını çəkib, elə desantın qapısından düşəndə öz atdıqları minəmət öz düşməninin, o gələn köm kollektivinin öz ərazisindən düşdü, onlar pərən-pərən oldu və biz öz əlimizə çəkdiyimiz əl qumbaralarını düzdür, döyüş vəziyyətinə gətirmişdik. O əl qumbaralarından istifadə eləyərək düşmənə qarşı özümüz mövqeyləndik, ərazidə yer götürdük və həmən yerdə döyüşü davam etdik, düşməni məhv elədik, lazımın bir yüksəklik vardı, 30 yüksəklik. O postu ələ keçirdik, o yüksəklikdə əyləşdik və 28-ci, 29-u bizim düşmən. Çünki düşmən həmən ilk günlərdə döyüş həmişə ilk günlərdə yəni güclü olur. Adi bir rəqiblə döyüşəyə çıxıb, məsələn, ya güləşəndə ya döyüşəndə. Çünki rəqib də hələ zərbə udara almayıb, sən də zərbə udara almamısan. Sən də sağlamsan, o da. Əsas odur rəqibin əzmin qırmaq. Rəqibin biz əzmin qırana qədər ilk günlər, bir son 10 gün çox əziyyət çəkdi ordumuz. Çünki sən hücum edən şəxsən. Ərazidə nə ilə qarşılaşacağını bilmirsən və amma düşmən mövqeylənib, heç bir hücum etmir, öz müdafiəsini qoruyur və hər bir ərazidə də öz bildikləri, öz mənfur tülkü kimi oranı, buranı oyaraq öz beton istehkamlarını qurmuşdu. Və onları keçmək çox çətin idi, amma bizim döyüşçü qardaşlarımız çox sürətli şəkildə, heç bir çətinlik gözlədən, vətənin namusunu, qeyrətini çəkərək o beton silsilələrə keçdilər, düşməni məhv etdilər, alnımızdakı qara ləkəni götürdülər. Və döyüş haqqında çox danışmaq olar, döyüşün bir saniyəsindən danışdan qədər kitablar yazmaq olar. Mən bir xırda fraqment başımıza gələn danışdım. Mən ayın ikisi günü yaralanmışam, belə və o yaralanan müddətə qədər də çox bir ağır tapşırıqlar oldu. Amma mən öndə onlar sizə danışdım qədər saatlar, günlər lazımdır. Döyüşdə olan qardaşlar bilir ki, döyüşün bir saatini açıqlayanda, xırdalayanda gəlir haralla, nə qədər vaxt eləyir. Yəni, belə bir vəziyyətimiz də oldu. Sonra mən özüm yaralananda bir kamera postu deyilən yer var idi. Çox bir az bir qrupa ilə böyük bir qism üstə, düşmənin bir qismi üstə getirdi. Orada bizi diri-diri əsr mühasiyyə sahibi əsr götürmək istəyirdilər. Qismət oldu, alınmadı. Şükür Allah, biz o postu aldıq. Biz həmən ərazini ələ keçirdik. Düzdür, mən o döyüş gedə-gedə o döyüşün yarısında vuruldum. Mənim yoldaşlarım, məndən gələn sonra bölmələrimiz o postu aldılar. Amma şükür ki, mən ailəmdə, mən özümə gələndə maraqlananlar ki, mən döyüşə gedim istiqamətdə. Mən döyüşün yarısında yaralandım. O post necə oldu? Şad xəbər maviyyədəki postumuz alınmışdı, ələ keçirilmişdi, biz düşməni məhv etmişdik.